Salam əziz izləyicilərim, mən bugün sizə Dövlət İmtihan Mərkəzinə aid olan riyaziyyat test toplusundan çevrə mövzunu izah edəcəm. Uğurlar arzu edirəm hər birinizə, diqqətlə qulaq asın ki, mövzunu yaxşı mənimsəyəsiniz. Başlayaq. İlkin olaraq çevrə aid olan anlayışları, tərifləri, ümumiyyətlə çevrə aidinə qayda varsa, qısaca olaraq sizə məlumat verim və ondan sonra testi işləyəndə sizə rahat olsun. Başlayaq. Çevrənin ümumiyyətlə tərifini bilirik ki, bir nöqtədən bərabər məsafələrdə yerləşmiş nöqtələrin həndəsi yerinə çevrə deyilir. Məsələn, bir O nöqtəsindən bərabər məsafədə desək, hamısı bu nöqtədən, bu çevrənin kənarına qədər olan məsafələr bərabərdir və həmin o bərabər olan düz xətt parçalarına radius deyirlər. Radius deməkdir, çevrənin mərkəzi ilə çevrə üzərindəki nöqtələri birləşdirən düz xətt parçasıdır. Bunların hər biri bir-birinə bərabərdir. Məsələ həllində də lazım olacaq bəzən bizə. Məsələn, bu üç bucağı avtomatik olaraq biz bərabər yanlı üç bucaq kimi hesab eləyə bilərik. Çünki belə baxsaq, təpə bucaq və yan tərəflər bərabər olan bir bərabər yanlı üç bucaqda ona görə də oturacaq bitişik bucaqlar bərabərdə uşaqlar. Deməli, təzədən bir çevrə çəkək. Bu çevrənin mərkəzidir. Çevrəni adlandıranda mərkəzindəki nöqtə ilə adlandırırlar. Adətən o çevrəsi. Oldu bu radius. Mərkəzdən çevrəyə qədər olan düz xətt parçasıdır. Sonra var diametr. Diametr gördüyümüz kimi 2 radiusa bərabər olduğuna görə D bərabər 2 yer yazırıq. Və diametr 2 radiusa bərabərdir. Yəni, diametr radiusa nisbəti 2-yə bərabərdir. Lazım olacaq. Bir də görürsünüz, diametr və radius soruşur və əksinə. Asan məsələ tipidir. Sonra vətər var. Çevrənin istənilən 2 nöqtəsini birləşdirən düz xətt parçasıdır. Yəni, bu vətəri müxtəlif tərəflərdə, hissələrdə çəkmək olar. Vətərlər sonsuz saydadır, belə gedir. Və burada ən uzun vətər, gördüyümüz kimi, diametrdən. Bu diametrə başqa cür tərif də verirlər ki, ümumiyyətlə diametrin tərifini bayaq demədim. Belədir ki, mərkəzdən keçməklə çevirən istənilən 2 nöqtəsi birləşən düz xətt parçasına diametr deyilir. Və yaxud deyə bilərik ki, ən böyük vətər diametrdir. Həmçinin mərkəzdən keçən vətər diametrdir. Yəni, bu diametr digərlərindən daha böyüdür. Belə qeyd edə bilərik. Sıra fərq daxili bucaq, mərkəzi bucaq. Deməli, uşaqlar, daxili bucaq budur. Təpəsi, təpə bucağı, çevrənin üzərində olan bucağa deyirlər daxili bucaq. Bir də var mərkəzi bucaq. Mərkəzi bucaq belədir ki, təpə bucağı çevrənin mərkəzində olan bucağa deyirlər. Mərkəzi bucaq söykəndiyi qövsün dərəcə üstünə bərabərdir. Məsələn, burada A, B, M də qoya bilərik. Alfa bucağı qövs A, M, B-yə bərabərdir. Bunu belə də yaza bilərik. A, MB üzərində bu qövs işarəsin və yaxud elə qısacası AB. Yəni, bu üçün hər üçü qövsün işarəsidir. Görəndə çalışmayın, eyni şeyi göstərir. Bu qövsün dərəcəsini bildirir. Yəni, bura məsələn 60 dərəcə çıxırlar. Bura da 60 dərəcə olur. Qaydaq daxili bucağa, bu betdaydım. Daxili bucaq, mərkəzi bucağın yarısına bərabərdir. Uşaqlar bet də bərabərdir. Alfa böl 2, eləcə də alfa, yəni mərkəzi bucaq söykəndiyi qövsün dərəcə üstündə bərabər olduğundan alınır ki, elə daxili bucaq həm də söykəndiyi qövsündə yarısına bərabərdir. Yəni, AB böl 2 kimi də adlandıra bilərik. Aydın da bu. Belə. Həmçinin burada biz deyə bilərik, deməli, toxunan. Toxunan nədir? Adından görünür kimi toxunur. Yəni, çevrədə yalnız bir ortaq nöqtəsi olan düz xəttə deyirlər toxunan. Və toxunan həmçə yadda saxlayaq ki, radiusa perpendikulyar olur. Radiusa perpendikulyar olursa, digər məsələlərdə də avtomatik biz toxunanı radiusa perpendikulyar götürəcəyik. Var kəsən. Kəsir, keçir. Adından göründüyü kimi kəsəndir. Yəni, çevrə ilə iki ortaq nöqtəsi olan düz xəttə kəsən deyirlər. Yəni, vətəri dedi, daxili bucağı dedi, mərkəzi bucağı dedi.
İndi canım burada bazen adi düsturlarımız var ki onları diye. Se beraber iki pir. Bu nedir? Çevrenin uzunluğu da hem senin diametrinden yasal. Yani bu çevrenin yerine de yasal olacak pi'di. Buna değerler çevrenin uzunluğu. Aynı zamanda dairenin sahesinde tapabilir iki pir kvadratıdır. Veya diametrinden yasal pi'di kvadratı böl 4. Yani biz buradan neyin adı? Radyusun yerine diametre böl 2 koyduk. Pi R'in kvadratı hansı şekilde düştü? D bölü 2'nin metrezi kvadratı. O da olup pi D kvadratı bölü 4. Bunu da maraklı şekilde böyle yazabiliriz. Aydın mı? Bu da oldu. Dairenin sahesi düsturu var göğsün. Mesela biz bu göğsün uzunluğunu takmak istəyirsə şu anda bu düsturdan istifade edəcəyik. El beraberinin Pi R alfa bölünsün 180. Bu aslında bu düsturdan götürülüb ki L beraberinin 2 Pi R alfa bölünsün 360. Ve burada ikiler ixtisar getdiyinə göre Pi R alfa bölü 180 şeklinde kalıp. Bir de var sektör. Şöyle bak bu hemen alfa bucağının bu daireden ayırdığı hissə. Yani bu sahə sektör adlanır. Onda sahəsini böyle tapırlar. Pi R kvadratı. Alfa bölünsün 360 derece. Böyle kısacası başa düşürüz de yəqin ki, baxın, çevrenin uzunluğu 2 pi R'sa, uzunluğun tapanda buna bir alfa bölü 360 koşuruq. Orada ikiler ixtisar getdiyinə göre pi R alfa bölü 180 kalıb. Eləcə de dairənin sahəsi pi R kvadratıdır. Buna bir alfa bölü 360 koşanda artıq bu düstur bu şekilde düşdü. İndi gəlin toxunanlar barəsində, kəsənlər barəsində ətraflı məlumat verir. Yəni iki kəsən arasında, iki toxunan arasında, kəsən və toxunan arasında əlaqə düsturların xatırladaq sizə və sonra keçək testin izahına şagirdlər, izləyicilər. Deməli, əgər bir nöqtədən çevrəyən iki toxunan çəkilibsə, bilmək lazımdır ki, bu toxunanların uzunluqları bir-birinə bərabərdir. Yəni, bunu əzbər olaraq yadınızda saxlayın. Toxunan dedi ki, radiusa nədir? Perpendikulyardır. Bu da perpendikulyardır. Radius radiusa bərabərdir. Bucaqlar bərabərdir. Buradan bir ortak xətt çəksək, AO düz xətt parçası, görürük ki, bu üç bucaqlar bir-birinə bərabərdir. Yəni, bu toxunanların bir-birinə bərabərlik şərti oradan çıxır. O zaman bu tənbölən olur. Yəni, bunlar bərabər olduğu ona görə və bərabər tərəflərə söykəndiyinə görə bu AO düz xətt parçası A bucağını iki bərabər hissəyə bölür. Ve gördüğümüz gibi burada bu böyle bir dört bucağlı yarandı şu an. Hansı ki bunlar düz bucağda 90 derece təşkil edilir. Biz de biliriz ki dört bucağın daxili bucağların cəmi ümumilikdə 360 derecedir. Bunlar artık 90-90 180 əmələ gətirib. Onda bu ikisine de kalır 180 derece. Yani bilmək lazımdır ki bu alfa ile betanın cəmi uşaqlar həmişə 180 dərəcəyə bərabərdir. Aydın mı? Belə. Yəqin ki, her şey aydın oldu. Bir de görəcəksiniz ki, bir çevre verəcəm. Bunu toxunduracaq. Yəni siz buradan bunları AA götürə bilərsiniz. Bunları BB götürə bilərsiniz. Ve buradan biraz da mesafelerde sesi götürüp yani bu şarttan istifade edip toxunanların yani bir noktadan çevre içi toxunan çekilmeyi xasasını istifade edip o mesela asanlıqla tez bir zamanda halletmiş olabilirsiniz. Bunu dedi. İndi keçək kəsənə. Toxunan çəkilən şuala. Bir noktadan çevreye bir toxunan bir kəsən çəkilərsə buradan belə bir düsturumuz var ki, AB'nin kvadratı beraber de AC vurulsun AD. Yaxşı mı? Toxunanın kvadratı beraber kəsən vurulsun, kəsənin çevre xaricinde kalmış hissəsinin hasilinə. Məsələn, bura 8, bura 4 verilibsə, tutaq ki, buranı soruşursa necə tapırıq? 8'in kvadratı beraber de 4 vurulsun, ümumilik de buna da bir Y desək. Y tapılar ki, 16'dır. Eğer bütövlüyü AD uzunluğu 16'dırsa, burada 4'dürsə, burada kalır 12. Səsimi batırarak da özür hesabını nesilciler. Burası 12'dir. El olacak ki, ümumilikdə AD'ni soruşacağım. Mən sadəcə X'i də tapdım ki, sizə asan olsun onu da tapmaq. Birini də çəkək, məsələn.
De buranı versin tutakçım 6. Buranı versin 3. Buranı soruşsun. Necə yazacağız? Gəlin adlandıraq. A, B, C, D. Yazacağız 6 vurulsun. A, D məsafəsi 9. Bərabərlik x-in kvadratına. X-i də tapanda çocuğa dərli 4. Yəni bunu tapmaq... Bəzi ədədlər qoysanız köçdə rahat çıxır. Mən elə ixtiyari bir ədəd seçdim. Ona görə köç tam çıxmadı. Belə uşaqlar. İndi həmçinin qövslər arasında da burada şərt var ki, toxunanla kəsən. Belə çevrələr əyri olur. Üzr hesab edin. C, D. Bura N, bura N olsa bu toxunan ve kəsən arasında qalan bucaq uşaqlar alfa bərabərdir. M çıx N bölü 2 şəklində tapılır. Bunları mən çevrəyə aid qaydaları əslində güvəndən çevre mövzunu izah edərkən qoymuşdum. Oradan da baxıb öyrənə bilərsiniz. Ola bilər nəyisə deməyə bilərəm. İndi yadımdan çıxar. Yorğunluğuna əlaqədar. Yəni oradan da açıb təkrarlayıb yadınıza sala bilərsiniz. Müqayisə edə bilərsiniz ki, hansında daha ətraflı izah eləmişəmsə ona qulaq asarsınız. Belə, məsələn, gəlin buna bir nümunə seçək. Tutaq ki, buranı verib 140 dərəcə. Buranı verib 60 dərəcə. Buranı soruşursa məndən alfa necə tapacağıq? 140-dan 60 çıxıb böləcəyik 2. Bölük 80 bölü 2 bu deyilir 40 dərəcə. İndi bu asan da oldu da. Elə olmayacaq ki, uşaqlar. Belə verəcək. Məsələn, buranı verəcək 40. Buranı verəcək 70. Buranı soruşacaq. Onda düsturumuz necə idi? Yenə buradakı bucaq bərabərdir. Bu böyük qövsdən çıxırıq. Birisi 70-i bölürük 2. Və buradan da x çıx 70 bərabərli çarpaz vursaq 80-ə. X-də bərabər 150 tapmış olaraq ki, bu qövsün dərəcəsi 150-dir. Belə. Eləcə də buranı verib, buranı soruşa bilər. Bu da asandır. Bildiniz yəqin ki, toxunanla kəsən arasında əlaqəni dedik. İndi keçək kəsənlə kəsən arasındakı əlaqəyə. Hər kəsi kəsəndir. Bir nöqtədən çevrəyə iki kəsən çəkilibsə, burada bilirik ki, kənardakı hissənin bir kəsənə hasili, bərabərli digər kəsənin kənardakı hissəsi vurulsun bütövlükdə kəsənə, ikinci kəsənə. Yəni, AB vurulsun AC, bərabərdir AC vurulsun AD-yə. Aydındır mı? Eləcə də bu qövsə M, bura N, bura alfa desəm, alfa yenə toxunanla kəsən arasında qalan bucaq kimi tapılır. M çıx N, böl 2 düsturundan istifadə edərək məsələləri həll edəcəksiniz. Buna nümunə çəkə bilərik. Əslində, məsələlər kifayət qədər testlərimizdə çoxdur. Uşaqlar, məsələn, bura 3-dür, bura 4-dür, bura 2-dir. Tutaq ki, buranı soruşur. Yazacaq, 3 vur. Gəlin, buna 6 deyək. 3 vur, 9, bərabərdir. 2 vurusun, 2 plus x-ə. Bura 27-dir. Buranın da 27 olması üçün bunun 13.5 olması lazım. X deyilir, 11.5. Yəni, müxtəlif cür hər kəs özü tənliyini həll edib tapa bilər. Burada ümumilikdə buna Y-də deyə bilərsiniz. Y-i tapandan sonra 2-ni çıxıb oradan X-i də tapa bilərsiniz. Sonra var uşaqlar, kəsən toxunan arasında əlaqəni dedik, kəsənlə toxunan arasında əlaqəni dedik, iki kəsən arasında əlaqəni dedik, vətərlər arasında əlaqə düsturlarımızla tanış olaq. Məsələn, iki vətər kəsişirsə, kəsişmə nöqtəsində, məsələn, AB ilə CD kəsişirsə bir K nöqtəsində. Onda bunların bu K nöqtəsinin bu kəsəndən ayrıldığı hissələrin hasili bir-birinə bərabərdir. Yəni AK-nın KB-yə hasili bərabərdir SK-nın KD-yə hasilinə. Məsələn, burada bir M, bura bir N desək, alfanı, yəni iki vətər arasında bucağı da belə tapırlar ki, M üstəgəl N böl 2. Məsələn, mən buranı tapdım ki, tutaq ki, 60 dərəcədir. Buranı da soruşa bilər. Onda 180-dan 60-ı çıxıb 120 olduğunu taparam. Yəni, burada həmişə olur, 180 çıxılsın alfa şəklində. Ümid varam ki, bu səhifədə izah elədiyim qaydaları yadınızda saxlanmış olduz. Sonra bəzi xırda nüanslar qalıb olaraq da toxunayım. Bu çevrəmizdir tutaq ki, toxunanla vətər arasında qalan bucaq, yəni bu alfada bu bir M qövsü desək, alfa bərabərdir M böl 2. Yəni bunu da yadınızda saxlasaz, sevinərəm. Belə, məncə bunları dedi. İndi gəlin iki bərabər vətərlərin ayrılığı qövslərin bir-birinə bərabər olmayla danışaq. Məsəl üçün, bu AB vətəri uzunluqca əgər CD-yə bərabərdirsə,
Onda ilə eminən eyni qövsləri də bir-birinə bərabərdir. Eyni zamanda paralel vətərlərin arasında qalan məsafələr bir-birinə bərabərdir. Eləcə də bu qövsün dərəcə ölçüsü də bu qövsün dərəcə ölçüsünə bərabər vəziyyət uşaqlar. Burada nə qaldı? Qaldı ki, eyni qövsə söykənən daxili bucaqlar bir-birinə bərabərdir. Və məsəl üçün, buranı tutaq ki, deyirəm 30 dərəcədir, hə? 30 dərəcənin qarşısı nə olur? 60. Onda 60-a söykənənlərdir daxili bucaq 30-dur. Alındı ki, belə 30-30-a bərabərdir. O zaman bildik ki, bu bucaq həmcə bu bucağa bərabərdir. Qayda olaraq da yadımıza saxlayacaq ki, eyni qövsə söykənən bucaqlar bərabərdir. Yenə şəkil olaraq çəkirəm ki, belə. Alfa və beta yazılışıla bərabərdir beta. Olur belə. Yaxşı mı? Sonra var uşaqlar. Bir dənə çevirə götürsək və burada bir üç bucaq yaranırsa, az öncə dedim ki, bu radiuslar bir-birinə bərabər olduğuna görə o tərəfki bucaqlar, yəni mərkəzdəki yox, digər kənarlardakı bucaqlar həmişə bir-birinə bərabərdir. Əgər şərt olaraq buranın 60 olmasını versə, avtomatik bu bərabər yanlı üç bucaq dönüb olur. Bərabər tərəfli üç bucaq. Eləcə də tərsi də deyə bilər. Məsələn, hansısa bir məsələ verərsənə, deyər ki, vətər radiusa bərabərdir. Bu vətər bu radiusa bərabərdir. Bu radius da bu radiusa bərabərsə, alındı ki, bu üç bucaq bərabər tərəflidir. Onda hamısı 60 dərəcədir. Məsələn, tərəfin verə bilər, o birisinin perimetrini soruşar və yaxud digər tərəfləri soruşar. Burada da tərsinə, məsələn, tərəf verər, bucaqlar soruşar. Yə nə bilim, nəyə soruşar. İndi məsələn, şərtinə uyğun olaraq hərəkət edəcək, biləcək ki, nəyə soruşur, nəyə soruşmur. Şəhələ, belə bir qaydamız var ki, əgər diametr vətərə perpendikulərdirsə, deməli, onu iki bərabər hissiyə bölür. Aydındır mı? Bunu yadınızda çox gözəl şəkildə yadda saxlayın. Məsələn, deyəcək, bir də görürsünüz, deyək ki, tutaq ki, bu adətən hansı məsələlərdə istifadə edir, ona görə deyirəm. Deyir, məsələn, vətər çevrənin mərkəzindən tutaq ki, 6 cm uzaqlıqdadır, testin içində olmalıdır belə bir məsələ. 6 uzaqlıqdadır, bunu belə görünüş olaraq uzatsaq. Bu diametr də ola bilər, radius ola bilər. Yəni, vətər diametr və ya radius olmanın fərqi yoxdur. Deyəndə ki, radius vətərə perpendikulərdir, onda bilin ki, vətər iki bərabər hissiyə bölünür kəsmə nöqtəsində. Nəysə, bura 6-dır. Məsələn, radiusu verəcək ki, tutaq ki, 10-dur, bu vətərin uzunluğunu soruşacaq. Bura 10-dursa, bura 6-dırsa, Pifagora görə Pifagor üçlüyüdür, 16, bura 8-dir, digər tərəfdə 8 olacaq və tutaq ki, AB vətərinin 16 olduğunu çox asan şəkildə tapmış olacaq. Çox qaydalar var əslində, indi yadıma düşmür uşaqlar. Testlərin içində rast gəldiyizə deyəcəm, sizinlə rahat olmayın. Bir də bilirik ki, deməli, diametri sökənən bütün bucaqlar 90 dərəcədir. Bax, bu da 90-dır, bu da 90-dır, bu da 90-dır. Lap buradan birində çəkək, şəklimiz qəşəncə alınsın. Yəni, hamısı 90 dərəcədir. Deyə bilərsiniz ki, haradan alındı o 90. Məsələn, bu ən axırından əvvəlki bucağı götürüm. Bunu. Bax, bu daxili bucaqdır da. Bunun bucları buradadır, düzdür mü? Bu tam bucaq 360-dır. Diametrlə bölündü 180-180. Onda gərdiyi qövsdə bərabər də 180-dir. Onda 180-in daxilisi nədir? 180 bölür 2, qalır 90. Hamısı bu qövsə söykəndiyinə görə hamısı da 90 olur uşaqlar. Bayaq demişdim, yəqin ki, o cümləni təkrar edirəm. Bərabər vətərlərin çevrədən ayırdığı gərdiyi qövslər bir-birinə bərabərdir. Yəni, onu da bilin. Bir də yadıma nə düşdü? Yadıma o düşdü ki, belə bir şəkil görəcəksiniz. Paraleqram kimi də nəsə, belə bir dörd bucaqlıdır çevrənin mərkəzi. Ya buranı verir, buranı soruşacaq, ya da tərsinə. Demin, məsəl üçün, buranı versin. Tutaq ki, 100 dərəcə buranı soruşsun. Uşaqla, bura 100-dürsə, kənar nə qədərdir? 260-da, tam bucaqda elə 360-da, 100-ü 360-da tamamlamaqsa 260-da çatmır. Bu 260-da, mərkəzi bucaqda 260 güzdür mü? İndi bu çevrəni belə düşünün də, 260-ın daxilisinə qədərdir? 130 dərəcə. Aydındır. Yəni, biz burada nəyə nədir əslində? 360-dan 100-ü çıxdı, böldü 2-yə. İndi bunu düstura tamamlasa, yəni bir düstur yaratmaq istəsək, şəkil olaraq təzədən çəkirəm. Mütləq amma bu tərəf mərkəzdə olmalıdır. Şuralar. Bura alfa, buranın beta olduğu kimi belə işarələsəm, beta necə tapacaq həmişə? 360 çıx alfa, böl 2.
Kitaplarda böyle yazırlar. Her tarafın taş taş böyle bir şey. Yani kısa olarak yazıblar ki 180 çıxırsan alfa bölü 2. Ama ben öyle deyirəm ki 360 çıx alfa bölü 2 için yazıda saxlayın. Hele ondan da öte deyirəm ki hiç el eləməyin. Yani normal şəkil seçin. Düstura çok da bağlı olmuyor. Esas mahiyyatın kavrayandan sonra düstur avtomatik kalacak yazıda. 360'dan həmin içerideki daxili bucağı, yani buradaki içerideki bucağı çıxırsınız. Buranı tapırsınız. Böyük, majör deyirlər de buna. Onu da bölüşür 2'ye. Olur. Karşıdaki bucağın dərəcə ölçüsü. Bir de bilirik ki, bilmirsinizsə de indi bilin. Eğer çevrenin daxilinde bir dört bucağı çekilibsə, onun karşı bucağlarının cəmi həmişə 180'da beraber. Yani alfa plus beta da 180'dir. Ayrıca da bura bir X, bura bir Y desem, X plus Y'de 180 derecede uşaqlar. Məncə çox şey hatırlattım. İndi yenə dediğim kimi, ne deməsəm də özürü hesab edin. İnşallah ki, demiş olaram testlerin həllində. Başlayaq çevre daire mövzuna. Allah. Diametri 800 olan çevrenin uzunluğunu tapın. Diametri 800 desem, çevrenin uzunluğu necə idi? Diametrinin pi'de. Vəssalam, olur 8 pi. Olur, Y variantı. İkinci sual. Yəni, D'nin yerine 8 koyuluyor da. 8 pi. Birinci sualımız belə idi. İkinci suala baxaq. Uzunluğu 24 pi olan çevrenin düsturu 2 pi yerdir. 2 pi yer 24 ise şuala. 24 pi ise piler 7. 2 yer 24'tü. Radius da beraberdi 12. Yani bu uzun eləmək ihtiyacı yoxdur bu kadar. Neyəcəyik? Deməli, biz burada 24'ü böldük 2'ye. Radiusu tapmaq için. Sonra baxıq 3-cü suala. 3-cü də düsturdu. 2 pi düsturundan istifadə edəcəyik. 4-cü də pi dedi. İndi gələk, aha, 5-ci suala. Bayağı sizin izahda verdiğim testin biraz tam tersidir. İndi uzunluğu 16'dır vətər. Mən 8 demişdim. Deməli vətər 16'dır. Tutaq ki AB'dir. Həmişə çevirən deyəndə ki vətər çevirən mərkəzinə filan məsafədədir. Çalışıram ki vətəri üfüqi çəkin. Belə də şəkli çəkmək rahat olur və görünür daha çox şeylər. Bura 6'dır. İndi deyir ki, radiusun uzunluğunu tapın. Uşaqlar dedi ki, mərkəzdən məsafədə o deməli ki, bu nöqtədən bu düz xəttə qədər olan ən qısa məsafə ona endirilmiş perpendikulyardır. Onu bilməliyik. Yəni bu buna perpendikulyardır şərtini verir. Məsafə sözündə həmişə perpendikulyarlıq var. Onda mən bura nə edərəm? Bir dənə radius seçərəm. Radius seçdim. Dedi perpendikulyar isə bu bunu böldü 2 yerə. Hə? 16 isə oldu 8. 6 8-ə də radius nədir? 10-dur da. Belə əzbər bilmirsinizsə, tapılma düsturumuz var da. Hipotenuzu Pifagoras bucağına görə necə tapırıq? Bura A, bura B, bura C olarsa, C bərabərdir. A kvadratı D kvadratı üstündən istifadə edəcəm. 6-nın kvadratı 8-nin kvadratı neçə edir? 36 üstə gələk 64, bu da eləyər 100. 100-dən də çıxar 10. Oldu bu şəkildə. Sağ ol. Deməli, növbəti hansını edirik? 6. Baxın, diametr 9'dursa, dedi ki, diametr 2 yerə bərabərdir. Onda radius nədir? Diametr böl 2'dir. 9'u böləcəksiniz 2'ye. Yəni 4, onda 5. Bunlar asan uşaqlar. 8-ci sual. Deməli, çevrənin 120 dərəcəli mərkəzi bucağı. Özü də bayaqları bilmem xatırlattım ya yox. El bərabərdir. Pi alfa bölünsün 180 dərəcə düsturunda alfaya mərkəzi bucağı uyğun gəlməli daha. Bəzi məsələlərdə daxili bucağı verir. Siz çaşdırmayın. Alfa yerinə daxili bucağın qiymətini qoysa səhv eləmiş olarsınız. Oradan həmişə mərkəzi bucağın özünü tapın. Sonra düsturda alfanın yerini qoyun. Aha, indi mən bunu iki yolla edəcəm. Bir riyazi, bir məntiqi yolla. Bura 106-dır. Bura 120-dir. İndi deyir ki, bəs qövsün uzunluğunu və bunu soruşur uzunluğunu. Tapacağım düsturuma görə el bərabərdir. Pi yer alfa böl 180. O da eləyir pi vurulsun 6 vurulsun 120 bölünsün 180. Mesela bunlar 60'a ixtisar gedər 2, 3, 12 pi'nin de 3'e bölündə eləyir 4 pi. Ama mən çox vaxtda şagirdlərimə necə öyrədirəm? Deyirəm, hələ bunun əvvəlcə öz uzunluğunu tap.
Bunlar da tapılar çip yer yani 12 bin. Yani bu 120 derece olmasaydı normal çevrenin uzunluğunu soruşsaydı bu olacaktı 12 pi. Neter taptım. S beraber de 2 pi yer. Yer 6 daha. O içini 6'ya vurdum. Pi'ni de koydum. Yani oldu 12 pi. Düzdüm. Şimdi ben bu 12 pi'ni saklıyorum yadımda. Çetirim mesela ikinci hissesine. Der 120 dereceli merkezi bucak. Bu çevre ümumilikde neçə derece? 360'dı da. Yani bunu bölüblər 3 beraber hissiye. 120, 120, 120. Demek bu 120, 360'ın hansı hissəsidir? 120, 360 ile 120, 3'de 1'dir daha. Düzdür. Ona göre 12 pi'nin de 3'de 1'ini tapıram. 4 pi. Yani bir başa. Hemşe 360'ı bölün 120'ye elir 3. Sonra da 12 pi'ni bölün 3'e. Yani 4. Yani size necə rahatsa. Bəzi düsturları hoş duyur. Bəzi şaycılar. Onun düsturunu eləmək istəyən düsturunu eləsin. Və sən ben bunu da PR alfa ve 180'dan da eləyə bilərsin. Veya dediğim yoldan da. 18'dirsə vurun 2'ye çevrenin uzunluğunu tapın ki 36 pi eləyir. İndi 60-360'ın hansıda bir hissəsidir. 6'da bir hissəsidir. 36 pi'nin de 6'da bir eləyəcək 6 pi. Vəssalam. Az öncə dedim ki, vətər radiusa bərabərdirsə, deməli bu da bərabərdir uşaqlar. Bərabərsə, bərabər tərəfli 3 bucaq olur və bütün bucaqları 60 dərəcədir. 11-ci sualda da A bucağı 60 dərəcədir. Nedir? A bucağı 60 dərəcədir. A o 5'dir. A B'ni soruşur məndən. Deməli, bura 60'dır soruşarlar. Bu şəkil olarak çəkək. Bunlar birbirine bərabərdirsə, bura da 60'dır. 60, 60, 120. Təpə bucağına qaldı. Yenə 60 dərəcə. Onda bu beraber tərəfli 3 bucaqdır və bütün radiuslar və vətər birbirine bərabərdir. A onu verib seçim mənə 5'dir. Bunda hamısı 5'dir. A bir vətər de olacaq. Elə 5. Aydındır. Elə. 12-ci sual asandı. 12-ci sualda deyir hansı təklif doğru deyil. Çevrenin diametri onun radiusuna 2 dəfə böyükdür. Düzdür. İstənilən çevrenin uzunluğu öz diametrinin nisbəti iynədir də bərabərdir. Bəli. İstənilən çevrenin uzunluğu nədir? 2 pi r və yaxud pi d. Diametrinin deyir deyənə bu düsturdan istifadə edəcəm. S-ni D-yə böləndə nə qalır? Pi. Yəni burada diametri nə olur olsun bu həmişə pi-yə bərabər olacaq. Düzdür. Sonra çevrenin radiusu 2 dəfə artdıqda çevrenin uzunluğu 4 dəfə artır və bu səhvdir. Yalan deyir. Yani radius neçə dəfə artırsa, uzunluğu da o qədər dəfə artır. Ama sahə soruşsaydı, bəli, onun kvadratı dəfə artardı. 13-cü sual da bunun için bir şeydir. Özünüz axtarıb taparsınız uşaqlar. Geçək 14-dən. Mən bu testleri şagirdlərə izah eləyəndə uşaqlar bəzən üstün yazmışam. Ona görə siz üzürlü sayın. Şəkil olaraq baxın. Təzədən çəkəcəm sizin için. Sim. İndir B 62'dir. B bucağı 62'dirsə, avtomatik burada 62'dir. Onu yazaq, nə olar, nə olmaz, lazım olar. İndi görə nə istəyir? A, S, O-nu. A, S, O. Ona görə bunu birləşdirib, biz burada bu bucağı soruşur. Biz de dedik ki, diametre, bu AB diametrdə, çünki mərkəzi O nöqtəsində qeyd edilibdir. Diametrdirsə, diametre söyleyeceğim tüm bucağlar neçə dərəcəydi? 90 dərəcə. İndi 90'dan 62'ni çıxarıq, biz bu bucağı taparıq. Aydındır. 90 çıx 62 deyəsən 28 eləyir. Belə. Konsentrik çevrələrə toxunmadım izahımda. Gəlin deyim. Konsentrik çevrələr deməli mərkəzləri üst-üstə düşən, radiusları fərqli olan çevrələrdir. Tutaq ki, bunlardır. İndi deyir ki, bunun radiusları nisbəti 7-4-dür. Hər halda böyük çevrənin buradan buradan 7-dir. Buradan buradan 4-dür. Bir K qoyaq yanlarına nisbət deyəndə yəni K'lara ixtisar edib ki, 7-dən 4-ə qalıb da. İndi nə deyir? Deyir, çevrələr arasında qalan halqanın uzunluğu 6-dır. Halqa və budur. Yaxşı, bunun uzunluğu burasını istəyir. Qalınlığı 6-dır. Ona görə 7K'dan 4K çıxaram, bərabər verəm 6-ya. 3K 6-dırsa, K nə oldu? 2. İndi kiçik çevrənin radiusunu istəyir. Kiçik çevrənin radiusu 4K idi, böyük çevrənin radiusu 7K idi da. Yani kiçiyi soruşduğuna göre 4'ü vuracağım 2'ye. O da eləyəcək 8. Belə. O birisi de 12 midir. Özünüz yazarsınız 17. En büyük vətərin uzunluğu 12'dir. En büyük vətər nədir? Diametrdir.
diametre desen, diametre 12 değil, radyüs de olacak 12'nin yarısı. O deliyecek 6. A variantı. Sonra bakalım. Deməli, bu birisi de 12 miydi? 19. suala. Çevre haricindeki nöqtədən çevre üzerindeki en uzak nöqtəyə qədər məsafə 18'dir. Tez tərpənməsin. Zaman olur uşaqlar. S, O, B, A. Çevre xaricinde şimdi nöqtədən çevre üzerinde en uzak məsafə. Bunun en uzak məsafə herhalde buralar da uzak. 18'dir. En yakın nöqtəyə gedən məsafə buranı soruşur. Deyir yəqin ki 4'dür. Çevre radiusu. Aha. Uşaqlar bu 18'dən bu 4'ü çıxsa mən elə bu diametre yapmış olaram mı? Olaram. 18'dən 4 çıxdım nə qaldı? 14. 14 diametredir. Yəni 2 dənə radius. Ona görə radius tapmaq üçün nə edəcəm? 14-ü böləcəm 2-yə. Yəni 7. Belə. Bu birisi də eynidir. Keçirəm 21-ci suala. Siz yazılara yenə dediyim kimi fikir verməyin. Məsələn, bəzər seçdim şəkli. Həmişə seçimi. Bu bizim çevremiz. Buradan bir AB vətəri çəkilib. Buradan mərkəzimizi qeyd ediblər. Bir radius 7.5'dir. Seçirəm buradan bir radius ki gözümlə görüm. Mənə bir şeyler desin. Çevrənin mərkəzinə AB vətərinə qədər olan məsafə. Aha, məsafə deyirsə avtomatik bura perpendikulyardırsam. Buranı bərabər yerə böldü. İki hissiyə. Və deyir bura 4.5'dir. Aha. Ne istedir bizden? AB vətər. Mən buranı tapsam, eynidir də. Bunda o tapdığım isə vuracağım 2, AB'ni tapacağım. Yəni AB bərabər deyil 2x-ə. Düzdür mü? İndi bu düz bucaqlı, üst bucaqda 90'ın qarşısındakı hipotenuzdur. Bu 90'a bitişikler de katetdir. Katetin birini soruşur. Katetin də tapılma qaydası nədir? Hipotenuzun kvadratından çıxır digər kateti. Yəni 7.5'in kvadratından çıxır 4.5'in kvadratını uşaqlar. Bu da bir dəfə çıxırıb, bir dəfə topluyuruq. Demə bundan bunu çıxanda eləyəcək 3, toplayanda 12, eləyə çökətdə 36, bundan da çıxır 6. Aha, mən buranı tapdım 6, onda burada 6-dır. Ümumilikdə olur 12. Aydındır mı? Bu şəkildə. İndi deyir ki, çevrən radius 10-dur. Radius belə çəkək 10-dur. Mərkəzdən 8 məsafədə olan 8 santim. Bura 8-dir. Onda bura perpendikulyar isə bura 6-dır. 6-6 ilə də 12. Yəni asandır bundan eləmişdik. Amma baxaq 23-cü suala. Deməli bunun üstünü bağlayaq. Yazılar çox olanda adam göz ağrır. Çevrəmizdir. Buradan nə çəkirik? AB qoyuruq. O buradan da C koyuyorum. Geologiya göre bize ne deyir? Deyir ki, mərkəzi O nöqtəsində olan çevrədən AOB 120 dərəcədir. AB 6'dır. Həmişə verilənlərə diqqətlə baxın ki, nəyisə qaçırmış ola bilər. Sonra bizə geç tapmağa gətirib çıxardardan. Tez oxuyun, qəşəng oxuyun ki, məsələn tez həll edib qutaraq. Aha, deyir, AB vətənin mərkəzdən məsafəsini tapın. Məsafə deyilsə bu perpendikulyardır. Bu radiuslar oldu ona görə bərabər yanlı üst bucaqdır. Bərabər yanlı üst bucaqdırsa bu bucaqlar bir-birinə bərabərdir. Eləcə də bu həm təmbüləndir, həm də median. Həm median olmağı elə buradan da çıxır ki, perpendikulyar isə onu iki bərabər hissəyə bölür də düzdür. Yəni onu da bilməyiniz yaxşı oldu. İndi neyniyək? AB 6-dırsa bölə 2 yerə elədi 3 düzdür mü? AOB 120-dirsə, demək təmbələn olduğuna görə bunu böldü 60-60. Bax, indi bizdən məsafəni istəyir. Bax, C10 istəyir, hə? Çaşmamaq üçün mən bu üç bucağı oradan çıxardıram şölə, kənara. Bu C, B, O, düzdür. Bura 3-dür, bura 60-dır. Onda bura avtomatik 30 qalır. 30-un qarşısında şikayet nədir? Hipotenuzun yarısı. Bura X dedimsə, hipotenuzu 2x deyəcəm. 60'ın qarşısı nədir? X köşdə 3. Bu 3'ə bərabərdirsə, bu tənliyi həll edib,
x'i tapacağım. Çıxırım köşküsü. Hər bir ədəd öz köşkəsinin kvadratıdır. Yəni bu köşküsün kvadratıdır. Bunlar x'lar gedəcək, qalır köşküs. X köşküsü uşaqlar. Mən deyilə bura x demişəm daha düzdür. Şey. Yəni məsafə oldu köşkdə 3. Bu birisi de onun tersidir. Öz bizi yazarsınız. Bunu çox rəncləmişəm. Qoy şəkli çəkim. Deməli. Siz evə təsəvvür edin ki, çevrələr qəşəngdir. Çevrənin mərkəzindən deməli burada belədir. Aha. Bir dənə də O nöqtəsi gedirlər burada. Şəkli bağladım. Belədir. Bir çevre merkezinden 6 cm ve 8 cm olan mesafede olan AB ve AC perpendikülerler ve tərlər çekilir. Çevrenin radiusunu tap. Bak bu nöqtədən AC ve tərinə kadar mesafe deyirsə, buranı nəzərdə tutur. Bura 6'dır. Elə demirik, yəni konkret bu da 6, bu da ola bilər. Fərqi nədir ki? İndi burada mesafede 8'dir. Hə? Mən bu 6'ını götürüp burada koya bilərəm də. Çünki bu deməli perpendikulyardırsa, eyni düz xəttdə perpendikulyar olan iki düz xətt bir-birinə paraleldir. Bu da ki, bildiyi də paralel parçalar arasında qalan məsafələr bir-birinə bərabər. Buraltısa buraltı, düz uzaqlıqda bir dənə elə bir ki, qarşı tərəflər bərabər olmalıdır. Hər neyse. İndi biz bu radiusu necə tapacağıq? Radius bərabərdir. 3 hattı 6'ın kvadratı, 3 sayı 8'in kvadratı, 10. Bax, 27'nizi sualım. Demek 27-ci sualda deyir ki, radiusu 6 olan çevrənin AB qövsünə söykənən daxilə çəkilmiş. Bəli, gördünüz, bayaqçı söhbət. Ümumiyyətcə, siz bilirsiniz da, pi 180 dərəcə düzdür mü? Onda pi bölü 2 nə qədərdir? 90 dərəcə. Bunu da xatırladım ki, bilməyənlər bilsin. Pi 180-dir, deyil, 180 bölü 3-ə 60 dərəcə. Nə bilim, pi bölü 4, 180 bölü 4'e 45 derece. Böyle de bu şekilde. Pi bölü 4'ü tapdım ki 45'dir. 2000'de istesiniz 360'dir. Onu da bilirsiniz. Yəqin ki. Qoy hamısını yazım. Pi bölü 6 olur 30 derece. Pi bölü 5 de bəzən lazım olur. O da 36 derece. Neyse bize bu lazımdır. Onu götürüyor oradan. Başlayalım məsələmizi həll eləməyə. Radius 6'dır. Bucağımız daxilə seçilmiş bucaq. 45 dərəcədirsə, yəni bet də 45-dirsə, mən həmişə daxilə çəkilmişə bet deyini işarə edirəm, çaşmayım. Onda mərkəzi bucaq ona 2 dəfə çox olacaq da, 90 dərəcə. Qövsün uzunluğu nə idi? Pi r alfa bölü 180. Qoyuram yerinə ədədlərimizi. R-in yerinə 6 qoyuram, alfa yerinə 90, 180. Bundan bu getdi ki, 6000-i 2-yə böləndə 3000. Və yaxud uşaqlar, neyin yerəm? Bu 90 dərəcə 360-ın 4-də 1-idir də, düzdür mü? 4-də 1-idirsə, 4'te 1 desə bunun uzunluğu 12 pi'di. 12 pi'nin de 4'te 1'i 3 pi'di. Məntiqi onunla da belə həll eləmiş olarıq. Bu da 12 mi'di. Yazmıram. Keçə 29-cu suala. Qəşəng sualdır. Deməli radiusu 13 olan çevrənin diametrindən. Bu radiusu həmişə qeyd edirəm ki, uşaqlar bir də görsün, saçdırırlar. Bir dənə qəşəng çevrə çəkək. Çəkə bilsək. Aha, elə təsəvvür edin ki, yenə də qəşəng. Deyir ki, çevrənin diametrinə müxtəlif tərəflərdə. Müxtəlif tərəflərdə isə, yəni biri bu tərəfdədir. Diametr budur aşağıda. Fikirləşin ki, burada bir diametr var. Çox tünd çəkmirəm ki, çəkin ki, oranı. Birini də burada çəkirəm. Hə, deyir ki, biri 10-dur, biri də 24. Nisbətən qısaya dedim 10, uzuna dedim 10, fərqi yoxdur. Aha. Deyir bu vətərlər arasındakı məsafəni tam. Bizə radius dediyinə görə, çalışıram ki, mərkəzdən keçən, yəni, və bunu axtaraq da. Yəni, əslində, bunlar hamısı bir-birinə bərabərdir. Biz buradan çəkdik ki, rahat olsun işimiz. Aha, məsafə deyirsə, perpendikulyardır hər iki tərəfə, vətərə. Onda bunu böldü 5-5, düzdür mü? Eləcə də 24 isə, bunu böldü 12-12. Aha, burada da bərabərlik işarəsi qoyum ki, uşaqlar çaşmasın. Aha, radiusu da belə çəkin uşaqlar. Həmişə bir, mən öz şərclərimə deyirəm ki, burada bir dənə K yaradı. K hərfi, görürsünüz mü? K. Müxtəlif tərəflərdə yerləşəndə vətərlər diametrdən. Bunu K hərfi çəkin, sonra rahat hərəkət edin. Radius 13-dür. Demə bu 3 bucaqsın. Mən bu kateti necə taparam? 13-ün kvadratını, 5-in kvadratını çıxaram. Taparam ki, 12-dir. Eləcə də bu 13-dür. Bu 12-dir. Yəni 13-ün kvadratını, 12-in kvadratını çıxaram. Taparam ki, bu 5-dir. Onda buradan buraca məsafə nə oldu? 12 üstə gələk 5. Aydındır, eləyir 17.
Onu da Pifagora girmə deyim, bax getməsin. Hamınız bilirsiniz də. 169-dan 5, 12, 13 də Pifagor üçlüyüdür. Ya da ki 13-ün kvadratını 5-in kvadratını çıxarsınız. 169 sıxır 25 eləyir 144. Ondan sıxır 12. Və yaxud burada da 169 sıxır 25 eləyir 169 sıxır 144 eləyir 25. Ondan da 5 sıxır. 30 da eyni tiplidir. Keçək 31-ə. Biraz böyük vərəq götürək bunun üçün. Şəkili qəşəy çəkmək lazımdır ki, görsənsin. Deməli, nə deyir? Deyir, radiuslar 8 və 5 olan çevrələr xaricdən toxunur. Aha. Yəni, çevrələrin toxunmayın deməli. Onu deyərəm, bu məsələn, həll edin müxtərim uşaqlar. Yadıma salarsınız. Toxunan deyəcəm. İki dənə çevirə birim biraz balaca seçək. İki dənə çevrə xaricdən toxundurdum çevrəni. Bu çevrələrin ortaq nöqtəsindən keçmə. Bu çevrələr bax burada toxunur da. Toxunan belə də var, belə də var. İndi onu istəmir. Deyir ki, ortaq nöqtəsindən keçməyən iki toxunan, iki ortaq toxunan çəkilib. Aha, çəkə. Biraz buradan çevrə toxunuram ki, lanuzu bu vərəqin içində birləşə bilsin. Yoxsa qəşək daha yaxşısını çəkərdim. Nəsə, belə çəkdik. İndi radiuslar 8-dir. Deməli, radiuslarımız nə qədərdir? 8. Perpendikulərdir. Buramız da 5-dir. Balazan ki, hərhalda məntiqdən 5 olardı. Düzdür mü? Bu da perpendikulər. Bura yer yazıram, burada böyük yer yazıram. Görək sonra nə deyir? Bu çevrələrin ortaq nöqtəsini keçmək üçün seçdik. Toxunanların kəsişmə nöqtəsindən gətirdim, kəsişdirdim. Kiçik çevrə mərkəzinə qədər məsafəni tap. Buranı istəyir. Ya mərkəzə qədər məsafə. Hamısı. Aha, lap yaxşı eləyir. Bura 5-dir. Bunda mən bura x yazaram. Yəni biz axırda 5 üstəgəl x-i tapacaq uşaqlar. Yaxşı. Bunu yadımızda saxlayaq. Aha. Mən bu buradan seçilənim, bu bir çevrənin mərkəzinə qədər uzada bilərəm də, düzdür mü? Seçə bilərəm. Mən iddia edirəm ki, bu balaca üç bucağı, bu böyük bucağa oxşardı. Nəyə görə oxşardı? Demək, perpendikulyarlıq şərti var. Sonra ortaq tərəf var. Ona görə də bu balaca üç bucaq bu birisinə oxşardı. Oxşarlığa görə də uşaqlar, bu balaca üç bucağın yan tərəfi bölünsün oturacaq bərabər deyilmi? Böyük üç bucağın yan tərəfi oturacaq. Bərabər yaza bilərəm. X bölünsün. X üstəgəl 5. X plus 5 bölünsün. 5 bərabər deyim. Başa da bura 8-dir, bura 5-dir. Onda bu 8, 5, 5 edir 18-də. Onda bu ümumilikdə və buradan buradan məsafə əslində 18 plus X-dir. Mən də yuxarıda yazdım ki, qarışmasın. Və buradan buradan məsafə nə qədər oldu? X 5, 5, 8-in cəmi deyilir. X plus 18 bölünsün 8. Ve bu tənasibi həll eləməyə çalışaq. 8x üstəgəl 40 bərabərdir 5x üstəgəl 90-a. Düzdür. Buradan 3x bərabərdir 50-yə. X də bərabərdir 3 də 50. 3 də 50 də neçə eləyir bizdə? 16 tam 3 də 2 eləyir deyəsən. Aha. Bizdən, biz x-i tapdıq, bu hissəni tapdıq. Bizdən buranı istədiyinə görə bu 18-i də, 5-i də gəlir 16-dan 3-də 2-nin üstünə. O da eləyəcək 21 tam 3-də 2. Bizə bu şəkildə ümid varam başa düşdünüz. Uşaqlar, bunların niyə oxşarlığı mən tez dedim, başa salmadım əslində. Biz bilirik ki, bir düz xəttdə perpendikulyar olan iki xətt bir-birinə paraleldir və bunlar bir-birinə paraleldir. Paraleldirsə, paralel tərəfə sökənin bucaqlar bir-birinə bərabərdir. Bu bucaq bu bucağa bərabərdir. Bu da buna bərabərsə, avtomatik bu da ortaq tərəfdir, yəni bərabərdir. Ona görə bunlar üç dənə bucağın yəni bərabərliyinə görə oxşar oldular. Yaxşı, yazdım. İndi baxaq, 31 də bundandır. Sadəcə olaraq,
Neyse şu böğüt çevrenin merkezine kadar. İndi bir bu ilk tapandan sonra üstüne bu 5'i yok. 18 gelersiz. Tutak ki yani bu mesela eləsəydiniz. Onların orada rəqəmlər fərqlidir. Ama biz taparsınız bir zahmet. Ben de demiştim ki size toxunanlar başa salacağım. Toxunanlar var. Şu an bir nöqtədə. Ve burada bir nöqtədə xaricdən toxunma var da. Xaricdən toxunursa bunun toxunan xəttlərini böyle 3 dənədir. Sonra var daxildən toxunan var böyle. Burada bir nöqtədə toxunur. Sonra var hiç toxunmayan. Bu da maraqlıdır. Belə təkəbləri. Yaxşı, böyle bir şeyler var. İndi məsələ həllində falan lazım olar. Ona göre göstərdim ki, biləsiniz nə var, nə yox. Aha, 32. 32 uşaqlar 29'dandır. Ona göre həll eləmirəm. Eynidir. Üstünü uzağa yazıblar, bilmədim. 34'ü həll eləyək. Çünki burada deyir ki, bir tərəfdə. Biraz fərqləri ilə. Çünki sizin gözəl vaxtınızı almaq istəmirəm. Həm də özünüz də həll eləyin. Sizə də bir məsələ qalsın. Neyse. Bu test ayrı da şuralar. Onun için benim çevrelerim ayrı çıkıyor. Ben ne deyim? Test. Test deyim günah. Neyse, radius 25 deyim. Bunu qeyd edirəm qırağda. Çevren diametrinden bir tarafta. Diametrinden bir tarafta ise yukarıda çekeceğim her şeyi. Bu diametre tutar şey. Bir tarafta iki tane beter çeşir. Biri bu, biri de bu. Ya Allah. İndir ki, birinin uzunluğu 40'dır, birinin uzunluğu 30. Herhalde bu uzun 40'dır. Qırağda yazıram balaca ki, çaşmayasınız. Rəqəmlər çox olan adam göz alır. Bu vətər arasında qalan məsafəni soruşur. Aha. Bax elə bir ki, bu vətər buranı soruşur da. Düzdür mü? Mən mərkəzdən bir belə çəksəm. Yenə. Neyin yəcəyi? Radius 25-dir. Bax, belə eləsəm. Burada bir üst buzaq yarada bilərəm. Yarada bilərəm. Eləcə də. Belə eləsəm. Mən adətən həmişə bir tərəfdə çəkirəm. Gözümüz ağırmasın. Yenə fərqləndirdim bu dəfə. Yenə radiusda bu mərkəzdən çıxıb bütün nöqtələrə toxunduğu hissələr radiusda. Aha. Görə nə istirdi? Hansını oxumuşdum bilmirəm. 34 idi. Radius 25-dir. Məsafə dediyinə görə bu vətərləri böldü ki, bərabər hissəyə. 40-dırsa bu 20-20 düzdür. 25-20 səbəb balaca yerinə qədər oldu. 5. Bu hissə 5-dir. Ümid edirəm görürsünüz. İndi sonra yine burası 25-dir. Bu radius olaraq. Bu vətər 30-dursa bunları böldü daha 15-15'e düzdür mü? İndi burası 25, burası 15-dirsə 625'den 225 çıxırıq. O da 400, o da 20'nin. Yani bu hissə oldu 20 ümumilikdə. Burası 20'dir. Burada 15 idi. Mən deyəsəm 5 yazmışdım. Üzr hesab edeyim. 625'den 400 çıxanda 225'e ya da 15 idi. Bu hissə, bu balaca yer 15'dir. Bütün 20'dir. 20'den de 15'e çıxıram. Balaca hissə qalır 5. Aydındır şahlar. Biraz qarışıq çəkdim. Bu bir dənə də çəkim göstərim. Yuxarıda seçmiştim. Ha, seçeyim yine de. Bura 25 idi. Bura 20 idi. Bura 15 kalır. O bir üç buzağa göre de demek bura 25'ti. Bura 15 ise option'da 20 kalır. Bunda bu hisse 15 ise burada 5 kalır. Yaxşı mı? Evet. Burada kurtardım. Keçiri 35'inci. 35 de eynidir şu anlar. Keçiri 36'ya. Bu da sadədir bence. Ne deyir? Toxunanlardır. Beyazı 60'dır. 60 ise bunu böldü 30-30. Neyse çekeyim. Çeke. 60 ise buralar 30-30'du. AO 24'dü. Onda bir radius 80. Burası 24'dü. Burada bir düz buzağı, üst buzağı yarandı. Pifagora göre 30 derece. Pifagora yoxu, yani düz buzağı, üst buzağı xasiyyəsinə göre 30 derece buzağı karşısında çıkartıydı. Pütünüzün yarısıdır. Olur 12. Yani bu 12 radius uşağı. Deyir ki, BNC qövsünün uzunluğunu tapın. Bak, bize qövs istiyor. Ve buradan birazdan məsafəni istiyor. Bu uzatsa, bu qövs istiyor. Qövs de neydi? El beraber Pierre Alpha. Böyle güzel işler düzdür. İndi yaxşı.
Biz bu iPhone tapmalıyıq da. O da bura 60 idi. Biz de dedik ki, bununla bunun cəmi 180 verir həmişe. 60 da bura 120'di. Onda kənar hissə qaldı 240. Yani iPhone yerine 240 koyacağız. Air'in yerine 12 koyacağız. Pi de kalacak yerinde. Mesela bu da tapma dersizliğiydi. 60'a bölsək 400, 48'den 3'e bölsək 16 pi. Neynədim? Tələsdim deyəsəm biraz sizə yaxından göstereyim uşaqlar. Demek bura 60 idi. Böldüm 2 yerə təmbülən olduğuna göre 30-30. 30'un karşısına çıxacaq hipotenuzun yarısı. Bizə hipotenuz vermişdi təkcə. 24'ün yarısı elədi nə? 12. Radiusu tapdım 12. Düsturumu hatırladım ki pi alfa bölü 180 de. Mende çatmıyor bir dana alfa. Alfa necə tapıram? Bu qövsün. Yəni karşısında duran mərkəz bucağı tapmaq lazımdır ki tapım. Aha bura 60 isə o toxunanların yarattığı xassəyə göre mərkəzi bucağı 120'dir. Onda kənar hissə qaldı 240. Qarşıda 240'dır. Alfamız da 240'sa düsturda koydum tapdım. Belə. Geçirəm 37. məsələyə. Görək nə deyir bizdə 37-ci məsələdə uşaqlar. Deyir çevrən diametri vətərlə kəsişərək, kəsişir. Onu uzunluğu 3 ve 7 olan parçalara bölür. Bərabər bölmürsə demək perpendikulyar deyil. Perpendikulyar da öyle necə olmasın. Mesela belə seçerim. Bura 3 olsun, bura 7. Vətərdir daha, istənilən bir vətər. Ne deyir? Çevrənin mərkəzindən vətərə qədər olan məsafə. Məsafə dediyinə görə biz buna perpendikulyar seçməliyik. Düzdür. Perpendikulyar seçirsə avtomatik bunu iki bərabər hiss edir. Onun üçün vətərin uzunluğunu tapmalıyam da mən. Bura bir AB desəm, o 3 oldu, 3 üstə 7 oldu 10. Düzdür. Onu bərabər bölsəm, buralar oldu 5 5. Elə mi? Bura 5-dir, bu hissə 3-dür, onda bura qalır 2. Bir də burada cümlə var imiş ki, çevrənin mərkəzindən vətərə qədər olan məsafə 2-dir. Aha, qəşəng. Və burada bir dənə balaca üçbucaq görürsünüz da yəqin ki, mən görürəm axır ki. Demək, bunlar 2-2-dir. Bu nətər üçbucaqdır? Bərabər, yəni düz bucaqlı üçbucaq. Deməli, bunlar 45-45-dir. İndi deyir ki, vətərlə diametr arasında qalan bucaq. Deyir, buranı soruşur. Buranı soruşur. Göy geçək çəkdim o da elə 45 dərəcə olur. Və bu balaca hissəyən soruşur. 45-45-dir. Belə. Gələk 39-cu suala. Bu da qəşək məsələdir bir dənə. Görək necə seçək ki, Allah xoş geçsin. İki dənə çevirən kəsişdir deyim. Bunu salar düz bizə alın içinə. Bu biraz balaca çıxıb. Məsələn. Demek ABC ABC'de 4 düz buzağlısı 3 tarafından toxunan 2 çevre verilir. Necə yani 3 tarafından toxunan? AD 36'dır. Aha. Demek 2 çevre kəsişdi. AD 36'dırsa, bax ben bunun kesişme nöqtəsindən belə üzü aşağı paralel düz xətt çəksəm, bunlar bir-birinə bərabər olarlar, düzdür mü? Olur 18-18. İndi bizə deyir ki, kesişme nöqtələri arasında məsafə 12'dir. Bax, buradan buradan şuralar 12'dir. 12'dirsə, mən bax buradan mərkəzdən keçən bir dənə diametr çəkirəm. Diametr məsafədə də perpendikulyar olduğuna görə bunu nə edir? 6-6 bərabər hissələrə böldü. Buradan buradan 18-dir. Düzdür mü? Mən bu balaca hissəyə bir x deyə bilərəm mi? Deyə bilərəm. Bunda burada oldu 18. Biz demişik ki, çevrədə deməli vətərlər vətərlərin kəsişdiyi hissədə bunların hansı bir-birinə bərabərdir? Bura 18-dir, bura x-dir. Bunlar da 6-6-dır. 6 vur 6 beraber de 18 x'e. X beraber de 2'ye. Saç şuralar. Eyleşin saçı. O deyilir 2. Onda bak bu diametrin uzunluğu neçə oldu? 20. 20 dese. Elə çevirən bütün diametrler birbirine beraber de. Bizden de AB diametrini soruşur. O da olur 20.
De ben neyin adını bir daha hatırladım. Bura 36'dı. Bura 18-18 oldu. Bura 12 ise ben buradan bir diametre seçsem. Onlar iki beraber hisse bölünür. Cet yaz. Şunu. Sakin. Bunlar 6-6 oldu. Onda 6 bura 6 beraber 18 ise x oldu 2. Eğer bura 18 bura 2 ise o diametre oldu 20. 20 dese de AB diametre de 20. Aha. 41 geçen sualdı falan. Demek ki radiuslar 15 ve 17 olan iki çevre hariciden toxunur. Bir çevre buradadır, biri de burada. Biri 15'ti, biri 17'ti. Mesela için burası 15'ti, burada olsun 17. İndi ki iki çevre A noktasından çevrelerin merkezini birleştiren parçaya paralel xətt çəkilib. Aha. Belə paralel deyirsən belə çəkəcəyik. Kəsir gedir də. Bu güya toxunub şuralar bir kəsib ama. Hər nəsə bura 17'dirsə, buradan burasından 15'dir, bura qalır 2. Üzdüm. Onda mən buranı belə uzada bilərəm də. Düzdür mü? Bu radius isə 17'dir. Bax bu çevrəni yenə bayaqçı kimi vətərlərlə fikirləşsəm. Bura 2'dir. Buracan 15'dir. Buracan da 17. Onda bura olur mu 32? Burada 2. Düzdür. İndi vətərləri kəsişirəndə 32'nin 2'ye hasılı. Bərabərdim x vur x'e. Çünki perpendikulyar da axı. Olur x vur x. Yəni x'in kvadratı bərabərdir 32 vur 2'ye. X kvadratı 64. X eləyir 8. 8. Mən buranı tapdım 8. Düzdür. İndi nə istəyir ki bizdən? Bizdən soruşur. Kiçik AB'nin. AB haradadır? Yani uşaqlar burada biraz tələsdim. Özür hesab edin. Oran demədim. Deyir kiçik çevrə A nöqtəsindən çevrələr mərkəzlərini birləşdirən parçaya paralel kəsən toxunan böyük çevrənin B və C nöqtələrində kəsir. Yəni bunlar B ilə C nöqtələridir. Və bilmirəm hansıdır. Şərti təzədən nəzər yetirirsiniz ki, yazır orada ki, B nöqtəsi A ilə C-nin arasındadırsa, demək B buradadır, C buradadır. Aha. İndi AB-ni istəyir. Şöyle AB-ni tapmaq için mən bu məsafədən bu 8-i çıxa bilərəm mi? Çıxa bilərəm. Bura 15, bura 17-dirsə, ümumi bu mərkəzlər arasında qalan məsafə 32-dir. Hə? 32-dən də 8-i çıxaram. Eləyər 24. Belə. Sonra keçək 44-də. Demin bu asan məsələdir uşaqlar biraz. Demin bunlara məsəl üçün R deyək. A deyək. A, B, C, C. Yəni deyir ki, ümumilikdə 12-dir. Yəni 2A üstəcə 2B üstəcə 2C bərabərdir 12-yə. Bizim çevrənin uzunluqları cəmi istəyir. Yəni 2 pi A üstəcə 2 pi B üstəcə 2 pi C. Buradan mən pi-ni çıxartsam elə 2A üstəcə 2B üstəcə 2C olar mı? Olar. Bu 12-dirsə olur 12 pi. Vəssalam, biraz uşaqlar. Növbəti videolarda çevrə mövzusunun davamını izah eləyəcəm. Uğurlar arzularım hər birinizə. Görüşərik inşallah.